Əsədov Əsəd Soltanoğlu 22 mart 1956-cı ildə Zəngilan rayonunun Turabat kəndində dünyaya gəlib. 1975-ci ildə Mincivan qəsəbə orta məktəbini bitirdikdən sonra Sovet ordusu sıralarına çağırılıb. Hərbi xidmətini başa vurduqdan sonra Saratov vilayətinin Krasnokusk şəhərindəki təyyarəçilik məktəbinin mülki aviasiya şöbəsinə daxil olur. 1976-cı ildə təyyarələrin uçuş istismarı peşəsinə yiyələnərək Yevlax Mülki Aviasiya İdarəsində öz ixtisası üzrə işləməyə başlayıb. O qısa müddətdə kollektivin rəğbətini qazanıb. Erməni işğalçılarının torpaqlarımıza təcavüzü başlayanda o da mübarizəyə qoşulur. Əsəd Əsədov təcrübəli təyyarəçi kimi dəfələrlə döyüş bölgələrinə uçuşlar edirdi və hər dəfə də ekstremal vəziyyətlərdə düzgün qərar qəbul edərək düşmənin layiqli cavabını verirdi. Yevlax Aviasiya şirkətinə məxsus An-2 təyyarəsinin komandiri Əsəd Əsədov Qarabağ səmasında çoxsaylı uçuşlar həyata keçirib. 29 oktyabr 1991-ci il. O 9 nəfər döyüşçü ilə səmaya qalxır. Xocalı aeroportuna köməyə can atan cəsur döyüşçülər Xanabad kəndi üzərindən uçarkən düşmən tərəfindən güclü atəşə tutulur. Cəsur komandir bu uçuş zamanı heyət üzvləri ilə birlikdə həlak olur. Ailəli idi, 4 övladı yadigar qalıb. Azərbaycan Respublikası Prezidentinin 25 noyabr 1992-ci il tarixli 337 saylı fərmanı ilə Əsədov Əsəd Soltanoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Zəngilan rayonunda dəfn edilib. Hazırda o rayon erməni işğalı altındadır. Zəngilan rayonu Turabat kənd orta məktəbi və Mincivan qəsəbəsindəki mərkəzi küçələrdən biri onun adını daşıyır.